1988 ilin fevral hadiseleriyle bağlı Ermənistan Xarici İşlər Nazirliği de beyanat verir. 20 fevral 1988 il dırnaqarası Arsağın dirçəliş günü kimi qeyd edilen tarixin il dönümündə Ermənistan Xarici İşlər Nazirliyinin beyanatında növbəti dəfə Azərbaycanın ərazi bütövlüyünə qarşı iddialar əks olunur. Ermənistan Xarici İşlər Nazirliyi həmin gün Dağlıq Qarabağ Muxtar Vilayətinin Xalq Deputatları Sovetinin güya öz müqəddəratlarını təyin etmək üçün dinç yolla mübarizə haqda uzun illərə dayanan etnik diskriminasiya və Qarabağ ermənilərinə qarşı etnik təmizləmə siyasətinə qarşı tarixi bir qərar verdiyini bildirir. Stat, bu hadisə 1988-ci ildə öz ölkəsində azadlıq, ləyaqətli və təhlükəsiz həyat və insan haqları ilə bağlı ümum erməni hərəkatının əsasını qoydu. Statın sonu. Bəyanatda həmçinin vurğulanır ki, 34 ildən sonra Azərbaycan SSR-nin sərt qırğınları iki dəfə qanlı müharibə olmasına baxmayaraq Ermənistan və Arsaq milli hədəflər, dövlətçilik, suverenlik, erməni haqları və beynəlxalq tanınma istiqamətində birgə olmağa davam edir. Bəs Ermənistan Xarici İşlər Nazirliyinin bu avantürist bəyanatından hansı nəticəni çıxarmaq olar? Politolog Rəşad Bayramov başlı xəbərə açıqlamasında bildirib ki, Ermənistan hələ də bizə qarşı ərazi iddialarından əl çəkmədiyini açıq şəkildə bürüzə verir. Bu bəyanatdan sonra Ermənistanın mövqeyi tam aydın olur. Ermənistan sülh müqaviləsini imzalasa ərazi bütövlüyümüzü tanımış olacaq. Ancaq bəyanatdan görünür ki, Ermənistan hətta rəsmi dövlət çərçivəsində belə tərsəm ərazi iddialarından əl çəkməyib. Əslində Ermənistan həmin tarixlə fəxr etməlidir. Çünki işğalın əsası qoyulan həmin gündən sonra Ermənistanın və ermənilərin qara günləri başlayır. Bu işğal siyasəti ermənilərin özlərinə daha böyük ziyan vurur. Əgər 1988-ci ildə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətində 149 min erməni yaşayırdısa, 2020-ci ilin 27 sentyabrına 2-ci Qarabağ Savaşı başlayana qədər cəmi 60 min erməni qalmışdı. Hazırda isə Rus sülh məramlarının müvəqqəti məsuliyyət sonrasında 27 min erməni yaşayır. Utopik ideyalardan əl çəkə bilməyən bu millətlə heç vaxt səmimiyyət qurmaq olmaz. Prezident doğru qeyd edir ki, sülh sazişi imzalansa da biz erməni vəhşiliyini unutmamalıyıq. Qeyd edək ki, Qərbi Zəngəzurun Ermənistana verilməsindən sonra Azərbaycanın daxilində qara yara kimi yaradılan keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətində ermənilər deyil, hər zaman Azərbaycanlılar diskriminasiyaya məruz qalır və Azərbaycanlıların bu torpaqlardan çıxması üçün hər bir vasitəyə əl atır. Bu bəyanat bir daha sübut edir ki, Ermənistanın başının üzərindən dəmir yumruğumuz heç zaman əskik olmamalıdır.